və bəzi onların istəklərinə uyğun dırnaqarası şeylər var, onlar da burada tapılır, ona görə gəlirlər. Dırnaqarası istəklər deyilənlər nəzərdə tutulursunuz? Onu siz də başa düşürsünüz, izləyiciləriniz də başa düşür. Bu gün şəhər sakinləri arasında sorğu keçirdik. Görəsən onlar ərəb turistlərin Bakıya gəlməsinin səbəbini nədə görürlər? Fikriniz yoxdur. Yəqin Azərbaycan inkişaf eləyir, tərəqqi tapır, ona görə gəlirlər də. Başqa mən deyə bilmərəm niyə görə. Azərbaycandan da daha tərəqqi etmiş, inkişaf etmiş ölkələr var. Sizcə niyə məhz Azərbaycan? Gəlirlər də, Azərbaycan inkişaf eləyib, onların geri qalmır. Bu demək ki, biz onlardan geri qalan ölkə deyirik. Biz inkişaf eləyir, tərəqqi tapırıq ona görə. Nə bilim valla. Bir vətəndaş kimi fikriniz yoxdur. Yox. Tarqovda ən çox gördüyümüzdə bu Spider-Man-dir ki, ölkəmizə gəlib gedən ərəbləri daha çox o görür. Amma ərəblərin gəlmə səbəbi nədir? Dincəlməyə. Dincəlməyə. Niyə məhz başqa ölkəyə yox bura? Müsəlman ölkəsidir ona görə. Təşəkkür. Burada rahatlar, təhlükəsizdirlər. Dövlətimiz hər cürə şərait yaradıb onlar üçün. Gəzməyə gələrdə, istirahətə gəzməyə. Ölkəmizdə ərəb turistlər daha çox çoxluq təşkil edir. Niyə başqa ölkə yox məhz bura? Yəqin ucuzluqdur ona görə. Təşəkkür. Sərf eləyirlər ona görə. Gəlir də haran seçirlər oran gəlir. Deməli Bakı gözəl şəhərçisi gəlir, xoşlarına gəlir, gəlir. Sizcə Bakıdan da daha gözəl şəhərlər yoxdur? Mənim üçün yoxdur. Seks turizmi də. Seks işçiləri Azərbaycanda ucuz qiymətə yüksək performans verirlər yəqin ki. Ona görə gəlirlər, yəni çox olaraq, yəni mənə çatmır da, yəni eyni seks işçilərindən biz də istifadə edirik. Xüsusi bir şeyləri yoxdur, deyəm, misal üçün, amma yəqin nəsə bunlarda var. Başqa ərəblər Bakıya gəlir, istirahat edə biləcək bir yer düşünmürəm. Bakıda o qədər də maraqlı istirahat ediləcək yer yoxdur. Əsasən, şimal rayonları istirahat üçün maraqlılar. Bakının müəyyən qədər arxitekturası gözəldir, müəyyən qədər küçələri təmiz və səliqəlidir ki, bu mərkəz küçələrə aiddir də. Yasamala da gəlsəz, başqa cürdə orada dünya, o başqa bir muxtar respublikadır. Birinci növbədə bizim manatın dəyəri azdır, onlar üçün ucuz gəlir. İkinci növbədə də ki, başqa səbəblər də var, yəni ölkəmizdə insanlar mehribandır, onlar Ərəblər özləri bizim kimi deyirlər, yəni onlar davranışları bizim kimi deyil. Biz onlara nisbətən sivilik, bu onların xoşuna gəlir. Yəni nəzakətimiz onlardan yüksək bir pulumuzun dəyəri onların pulunun dəyərindən aşağıda onlara ucuz gəlir burada ölkədə. Və bəzi onların istəklərinə uyğun dırnaqarası şeylər var, onlar da burada tapılır, ona görə gəlirlər. Dırnaqarası istəklər deyilənlər nəzərdə tutulursunuz? Onu siz də başa düşürsünüz, izləyiciləriniz də başa düşür. Bakıya niyə gəlir? Nə bilim, belə məsləhətdir. Hər halda gözəlliyi çoxdur da bizdə. Buradan da gözəl şəhərlər var. Sizcə niyə məsləhətdir Bakı? Hər halda məqsədləri var da. Hansı məqsədlər? O məlumdur da, hər halda özləri gözəl bilir. Bir vətəndaş kimi hansısa fikriniz yoxdur? Yox, fikrim var, amma özüm üçündür də. Yəni, mən o insanların beynini poza bilmərəm. Amma məqsədləri 100% var. Onlar istirahətdən ötərin gəlirlər. Niyə başqa yerə yox, məsbaç? Yaqın ki, müsəlman kimi yaxınlığımız var onlara. Adətən ələr bizə yaqın ki, müəyyən bir hissəsində yaxınlıq var ona görə. Ayrı nə deyək ki? Daha müsəlman olan ölkələr var. Var, yaqın ki, bizi daha üstün tuturlar da. Gələrdə. Siz saat axşam saat 7-dən sonra çıxın Tarqo ora. Burada gələcəksin, niyə gəlir? Tarqoya çıxmışdım. İstədiyi bir də Nərmanov sakinlərindən Tarqo. Bunu nəyə gəlir, özünü yaxşı bilirsiniz xanım. Açıqlayın. Yox, nə deyim mən? Bizi yiyənlər də bilsin. Efendim, yaxşı gəlir, bilirlər nəyə gəlirlər. Niyə gəlirlər? Çünki burada ucuz mal var. Ucuz mal nəyə deyirsiniz, nəyə nəzər edirsiniz? Açıqlayın, ucuz mal dediniz. Elə bilər yerlərində əşədiyi geri aydın deyil. Bəlkə açasız, adınız da təmizə tutulur. Yox, yox. Bir avçılıqdır. Bir avçılıqdır. Ərəb turistə Bakıya niyə gəlir? Yəqin ki, Bakı görməkdən oturur. Niyə bəs başqa yeri yox Bakı? Bakı gözəl şəhərdir bu bir. İkincisi də yəqin Rasko dağıdır ona görə. Gəlcə müəniyə gəlir.
Azərbaycan xoşdur. Ya başqa yer yox, məhz Bakı. Baxımdan xoşdurlar da yani. Ola cəlb eləyən var da, pul qazanmaq istəyirlər. Ərəblərin pul ehtiyacı var sizin? Yox, bizimkilərin pul ehtiyacı var. Onları cəlb eləyirlər bura. Qutardı, getdi. Yəqin özlərində də beziblər gəzməkdən, görməkdən. Xeyr olacaq, olmayacaq bunların, siz yazırsınız da, özünüzü yorursunuz da. Ərəblərin burada xərclədiyi puldan ölkəmizə nəsə bir fayda gəlir? Yox, məmurların keyfidir. Necə məmurların, icra başçıların banditlikləri, rüşvət xorluqları kəsilmir. Dövlət bunu yiyirlər, xalqın bunu yiyirlər, o da eləcə yiyirlər. Bakıya gəlir dincəlməyə. Niyə məhz başqa yerə yox Bakıya? Bu Bakıda dili bilirlər, biraz bizim mətbəxə zada ona görə gəlirlər burada. Ərəblər bizim dili bilir? Birdir daha dinimiz bir, belə dinimiz birdir. Azərbaycandan da başqa müsəlman ölkələr var. Niyə məhz bura? Çünki buralar xoşuna gəlirlər, nə zada burada plaj var, nə var, nə zada buralar xoşuna gəlirlər. Bir də nə bilim, o biri tərəfdə xoşuna gəlir. O biri tərəfdə yəni nəyə nəzəlir? Nə bilim, özləriniz belə yersiniz, bana nə edin? Bəlkə açıqlayasınız, izləyicilərinizdədir? Nə bilim, bilsin dəyəndə, nə bilim, nə edin? Ölkəmizin o qədər gözəl olması, yəqin onlar da maraqlandırır ki, Bakıya gəlirlər. Bakıdan da gözəl yerlər var, niyə məhz Bakı? Yox, bizim vətən hamı hər yerdən gözəldir. Ona görə də, xarici vətəndaşlar həmişə bizə üz tuturlar. Siz Praqada xaricdə olmuşsunuz? Mən heç bir xarici dövlətdə olmamışam, ancaq buna baxmayaraq ölkəmizin həm hər bir yerində, hər bir ölkədən gözəl olmağı mənə belə gəlir. Yəqin ki, ölkəmiz gözəldir ki, hamı bura üz tuturlar. Görürlər dincəlməyə də Bakıya xeyir verir. Hansı TV edir, hansı? Sizcə ərəblərin məqsədi Bakıya xeyir verməkdir? Turist kimi gəlirlər, bizim şəhərə xeyri var da onun, elə bəkin. Valyuta qoyub gedirlər. Valyutadan ölkəmizə, vətəndaşlara nəsə çatır? Vətəndaşlara da çatır, ölkəmizin də xeyrinə də. Pis şey deyil. Turist gəlməyə yaxşıdır. Mən adə adamım, mən görə bilmərəm onu. Dövlət görür bu xeyrini. Elə deyil, xanım. Gəlirlər gəzməyə də. Niyə başqa yerə yox, məhz Bakı? Bakı xoşlarına gəlirdi. İstirahat yerdi. Dənizdir, meşədir, dağdır, hər şey var da budur. Başqa Təbətə. Yerlərdə yoxdur bu saydıqlarınız? Var. Kimin xoşuna hara gəlir də? Nə bilim, Germaniya gedir. Sizcə ölkəmiz üçün faydalıdır ərəblərin Bakıya gəlməsi? Bəli, müsəlmanlar da qoy gəlsinlər, görsünlər burada vəziyyətlə tərdini yaşayırıq, nə tərdini. Yəni, onların gəlib Bakını görməyi nəyəsə dəyişir? Yox, məncə yox. Məncə yox. Rus kimi gəlirlər də, gəzirlər, baxırlar. Yaxşı yerləri çəkirlərini çəkirlər. Gedib orada da deyirlər ki, filan yerdə məsələn vəziyyət belədir. Əla yerlər var, gəzməli yerlər var. Bunlar da orada danışanda turistlərin sayı çoxalır da. Çox adım gəlir. Turistlərin sayının çoxalmasının nə kimi faydası var? Hı? Bu gəlir də, Azərbaycana gəlir gələcək də. Nə qədər turizm çox olsa, o qədər gəlir çox gəlir də. O gəlirdən ölkəmizə, vətəndaşlarımıza nəsə çatır? Niyə çatmır? Məsələn, pensiyaları artıra bilərlər. Sonra minimum maaşlar artıra bilərlər. Belə şeylər üçün xeyirlər çoxdur. Gözləyirsiniz maaşlarla? Deyirlər, sentyabrdə qoy artacaq. Deyirlər. Hal-hazır ki, maaş və pensiyalar istiqan eləyir? Yox, yox. 198 manat alıram, özüm tək yaşayıram, ancaq bəs deyil də, çox azdır, çox azdır, onu dolanmaq çox çətindir.